Diək ki, keçədə gəzdiyiniz vaxt bu xəstə insanı görürsünüz. Bu şəxs asqırıb öskürdükcə onun üçün məyus olursunuz. Çünki onlar heç yaxşı görünmür və özlərini çox pis hiss edirlər. Bu anda siz də xəstəlikdən necə qorunacağınızı fikirləşirsiniz. Çünki siz bu xəstə insanın yerində olmaq istəməzsiniz, düzdür? Bu insandan sizə xəstəliyi keçməməsi üçün nə edə biləcəyiniz barədə düşünürsünüz. Xəstələnməmək üçün edilməli olan şeylər nələrdir? Gəlin birlikdə düşünək. Ətraf mühitlə əlaqə yaratmağın yeganə yolu nədir? Bu əlaqə toxunmaqla yaranır, düzdür? Bədənimizin adətən aşağı ətrafları və gövdəsi örtülü olduğu halda əllərimiz açıq qalır və biz hər şeyə onlarla toxunuruq. Sonra isə onları üzümüzə, gözümüzə, ümumiyyətlə üzümüzə vururuq. Buna əsasən deyə bilərik ki, əllərinizi yumaq sizin xəstəliyə yoluxmağınızın qarşısını ala bilər. Elə demək olar ki, hər yerdə vanna otağından çıxdıqdan sonra və yemək yeməzdən əvvəl əllərinizi yuyun mesajını eşidirik. Digər mesaj isə əllərinizi üzünüzə vurmayın mesajıdır. Düzdür? Ağzınızı və gözünüzə, burnunuza toxunmadığınızdan əmin olmalısınız. Çünki viruslar bədənə bu cür daxil olur. Ona görə üzünüzə toxunmayın. Bu ikisi çox yaxşı şərtlərdir. Bəs digərləri haqqında nə deyə bilərik? Başqa daha nə edə bilərik? Belə ki, mümkün olduğu qədər bu insandan uzaq durmaq lazımdır. Sadəcə olaraq uzaqlaşın. Təhlükəsizlik üçün müəyyən məsafə saxlamaq vacibdir. Deməli, bu insanın yaxınlığında olmamağınız da başqa bir mümkün strategiyadır. Amma dediyim kimi, bu həmişə işə yaramaya bilər. Buna baxmayaraq, uzaqda durmaq yaxşı fikirdir. Axır ki, videomuzun əsas nöqtəsinə çatdıq. Əsas olan vaksinasiya olunmaqdır. Xəstə olmağınızın qarşısını alan peyvənd vurdura bilərsiniz. Çox insan bu qrip peyvəndinə çox böyük ümidlər bəsləyir. Birinci olaraq qeyd etməliyəm ki, Profilaktik tədbirlər sıyasətində bu ən vacibdir. Bu qripə yoluxmanın qarşısını alan ən effektiv yoldur. Ona görə bu nöqtəyə diqqət edin. Amma peyvənd vurduracaqsınızsa, bunun həqiqətən də yaxşı bir fikir olduğundan əmin olmaq istəyirsiniz, düzdür? Bəs bunun həqiqətən də kömək etdiyinə yoxsa ziyan vurduğuna dair sübutunuz varmı? Bəlkə qrip peyvəndi sizi daha çox xəstələndirib qripə yoluxdurur. Gəlin bu haqqda danışaq. Peyvəndin təsir mexanizmi haqqında nə bildiklərimizə baxaq. Belə ki, qrip peyvəndi ilə bağlı aparılan müəyyən tədqiqatlar vardır. İndiyə qədər öyrənilənləri sizə təqdim edəcəm. Michigan Universitetindən bir qrup qrip peyvəndi vurdurmağın yaxşı bir fikir olub-olmadığını müəyyən etmək qərarına gəlir. Gəlin sol tərəfdə duzlu su ilə dolu inyeksiya çəkməklə başlayaq. Bu həmişəki kimi duzlu su və ya ona çox bənzər bir mayedir. Bunun hər hansı bir təsiri də yoxdur. Faktiki olaraq insanlar bunu plasebo adlandırırlar. Bura yazıram, bir tərəfdə plasebo oldu. Digər tərəfdə isə əsl peyvəndi təsvir edək. Çəkəcəyim peyvənd duzlu su inyeksiyası ilə olduqca oxşar olacaq. Bu da bir inyeksiyadır, amma bu inyeksiya ölü viruslarla doludur. Yadınızdadırsa, canlı virusun örtüyü və daxilində RNT-si var idi. Bunun eskizini çəkim. Bu virusu öldürməyin müxtəlif yolları var. Sözün əsl mənasında bu şey məhv edilir. İnsanlarda olduğu kimi viruslarda öldürüləndə yenidən həyata qayıda bilmirlər. Bir dəfə öldüsə, həmişəlik ölü olaraq qalır. Bu ölü virus burada sakit, səssizcə durub. Sonra isə bu ölü virus götürülərək peyvəndin tərkibinə qatılır. Peyvəndin içindəki məs budur. Bu bizim grip peyvəndimizdir. Adını da bura yazım. Gördüyümüz bu iki qrup insana iki fərqli iynə vurulacaq. Əslində bu tədqiqatda yüzlərlə insan iştirak edib. Amma nümunə kimi sadəcə bir hissəni göstərəcəm. Tutaq ki, bu şəfəkdəki hər kvadrat bir şəxsi təmsil edir və onlardan 100 ədəddir. Bu 100 insanın hansı peyvəndi vurduqları ilə bağlı heç bir fikir yoxdur. Onlar duzlu suyun yoxsa grip peyvəndinin vurulmasından bir xəbərdirlər. Bu vəziyyətdə onlar kör kimidirlər. Bir şeyi də qeyd etdim ki, bu insanlar olduqca sağlam və cavan yetkin insanlardır. 18 yaşdan 49 yaşa kimi olan sağlam insanlar qrupudur. Hər iki qrup qadın və kişilərin sayı yaş həddi baxımından olduqca oxşardır. Belə ki, bu iki qrupa duzlu su və ya peyvənd vurulur amma özlərinin nəyin vurulduğunu bilmirlər. Bundan əlavə onlara qrip mövsümü boyunca, yəni 6 ay ərzində xəstəliyi izləmələri tapşırılır. Əgər qrip olsalar, onları qırmızı ilə işarələyəcəyəm. Qrip olduqları halda laboratoriya testinin köməyi ilə vəziyyətin təsdiqlənib bunun həqiqətən qrip yoxsa ehtimal olunan başqa xəstəlik olduğu öyrəniləcək. Qrip olduğunu iddia edən insanların verdiyi nümunələrdə Laboratoriyada PCR testi ilə həqiqətən də qrip aşkar edilənləri qırmızı rəngdə göstərirəm. Bunlar PCR ilə təsdiq olunub. Beləcə qrip laborator baxımından təsdiq olunmuş olur. Bunlar PCR ilə xəstəliyi təsdiqlənmiş insanlardır. İndi bunları saya bilərik. 1-ci dozuluq su qrupunda 100 nəfər arasında 10 nəfəri qeyd etdiyimi görürsünüz. Yəni buradakı 10% insan qrip mövsümü boyunca qripə yoluxmuşdur. Qrip peyvəndi olan tərəfdə də qripə yoluxan insanlar olmuşdu. Buradan da çıxardığımız ilk nəticə odur ki, qrip peyvəndi sizə qripdən 100% qorunma zəmanəti vermir. Amma rənglədiyim yerlərə baxın. Plasebo tərəfdə 100 insandan 10-unun xəstələndiyini dedik. Qrip peyvəndi tərəfdə isə 100 insandan 3-ü xəstələndi. Bu tərəfin də PZER ilə təsdiqləndiyini göstərmək üçün ox oh, qoyuram. Bu tam olaraq nədir? Nə deməkdir? Bu dediklərimdən necə bir nəticə çıxara bilərik? Belə ki, peyvəndin effektivliyi adlı yaxşı bir termin var. Bu termin peyvəndin sizi xəstələnməkdən nə dərəcədə qoruduğunu bildirir. Peyvəndin effektivliyini bəzi yerlərdə PE kimi də görə bilərsiniz. Qısa və rahat olması üçün insanlar bəzən PE-dən istifadə edir. PE-nin hesablanma qaydası isə budur. Duzlu su ilə xəstələnənlərin sayı, yəni 100-dən 10 çıxılsın, qrip peyvəndi ilə xəstələnənlərin faizi, yəni 100-də 3. Sonra isə peyvənd vurulmayan qrupa bölürsünüz. Bunu sadə şəkildə 100%-də 7 bölünsün, 10 kimi də deyə bilərik. Daha da sadə şəkildə salmaq üçün bu yüzləri ixtisar edirik və beləcə 0.7 alınır. 0.7 faizli göstərmək üçün isə 100-ə vuracağıq. Deməli bu tədqiqatlara əsasən qrip peyvəndinin təsirlilik dərəcəsi, yəni effektivliyi və ya peyəsi 70% olacaq. Bu qiyməti necə tapdığımızı gördünüz. Olduqca asandır, elə deyil? Sadəcə 2 qrup müqayisə edilir və qrip ilə bağlı bir çox tədqiqatlar aparılır. Abş xəstəlik nəzarət və qorunma mərkəzləri bütün bu məlumatları toplayaraq qrip peyvəndinin effektivliyinin və ya PE-nin 60-70 faizi arasında olduğunu bildirib. Adətən bu vaksin üçün təyin etdikləri qiymət bu cürdür. Bu qiymətin nəyi bitirdiyini unutmamaq üçün bura PE-ni yazaq və başlanğıcdakı nümunəmizə geri qayıdaq. Biz gripin qarşısını almağa bir neçə yol olduğunu demişdik. Tutaq ki, ətrafımda bu cür bənövşəyi şey ilə çəkdiyim bir sahə var və bu güclü sahə məni mikroblardan qoruyur. Bu sahəyə girmək istəyən, amma mənə yaxınlaşa bilməyib sıçrayan mikrobları göstərəcəyəm. Bu təsvir peyvəndin təsirlilik dərəcəsi 100% olan halına çox uyğun gəlir. Bu o deməkdir ki, əgər vaksinasiya olunsam, heç xəstələnməyəcəm, amma bilirik ki, bu doğru deyil, çünki təsirlilik dərəcəsi, yəni effektivliyi 60-70% arasındadır. 60-70% effektivliyi göstərmək üçün bu şəkildə müəyyən dəyişikliklər olmalıdır. Bunu tamamilə keçilməz etmək əvəzinə bir neçə dəlik açmaq olar. Burda bir dəlik, burda digəri və və aşağıda da başqa biri olsun. İndi isə bir neçə mikrobun içəriyə keçdiyini göstərək, amma bir çoxu hələ də dəyib sıxmaqdadır. Yəni hələ də çoxlu mikroblardan qorunmuş vəziyyətdəsiniz, amma hələ də bəziləri sizi xəstələndirə bilər. Belə ki, xəstələnməməyin ən yaxşı yolu pevənd vurdurmaq, əllərinizi yumaq, onlarla üzünüzə toxunmamaq və xəstə insanlardan uzaq durmaqdır.